Prezident İlham Əliyev Vüqar Süleymanovun Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədri təyin edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda qeyd edilir ki, Vüqar Əhədoğlu Süleymanov Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədri təyin edilsin. Son dəqiqə, Prezident vətəndaşlara müraciət etdi. Siz Azərbaycan Respublikası Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədri vəzifəsində təyin edilirsiniz. Sizə böyük etimad göstərilir. Azad edilmiş torpaqların minalardan təmizlənməsi işi birinci dərəcəli vəzifədir. Bu işlər elə aparılmalıdır ki, işlər başa çatandan sonra hər hansı bir bədbəxt hadisə baş verməsin. Pravda.az xəbər verir ki, bunu Prezident İlham Əliyev fevralın 4-də Vüqar Süleymanova Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədri vəzifəsinə təyin olması ilə əlaqədar video formatda qəbul edərkən deyib. Azad edilmiş torpaqlarda son günlərdə və müharibədən sonra əfsuslar olsun ki, bədbəxt hadisələr baş verir. Mən Azərbaycan vətəndaşlarına müraciət etmək istəyirəm. Onlardan xahiş edirəm ki, azad olunmuş torpaqlara icazəsiz, qanunsuz getməsinlər. Mən insanların bu addımlarını bir tərəfdən başa düşürəm. Onlar uzun illər vətən həsrəti ilə yaşamışlar. Hər bir keçmiş məcburi köçkün tezliklə öz doğma torpağına, doğma kəndinə qayıtmaq istəyir. Ancaq xahiş edirəm ki, gözləsinlər. Bir qədər gözləsinlər ki, minalardan təmizləmə işləri başa çatsın. Çünki bu böyük təhlükədir. Həm piyadalara, həm də avtomobillərə böyük təhlükədir. Müharibədən sonra bir neçə belə bədbəxt hadisə baş verib, insanlar həlak olub, yaralanıb. Eyni zamanda postlarda dayanan əməkdaşlar da nəzarət işlərini daha ciddi təşkil etməlidirlər ki, azad edilmiş torpaqlara qanunsuz, icazəsiz gedişə son qoyulsun. Bu bədbəxt hadisələr bir daha onu göstərir ki, mənfur düşmən işğaldan sonra nəinki bütün binalarımızı, bütün tarixi abidələrimizi dağıdıb. Eyni zamanda hər bir tərəfi minalayıb, təkcə təmas xəttinə yaxın olan əraziləri yox, şəhərləri, yolları, önəmli strateji yüksəklikləri minalayıb və bizdə mina sahələrinin xəritələri yoxdur. Ona görə bizim istehlakçılarımız üzərinə çox böyük vəzifəyə götürür. Onlar bu vəzifəni elə icra etməlidirlər ki, azad olunmuş torpaqları tamamilə minalardan təmizləyə bilsinlər deyə Prezident bildirib.